I had it when I went to the library this morning. Bu səhər kitabxanaya gedəndə o məndə idi. I had it. O məndə idi. Və ya mən ona malik idim. I, mən, had, malik idim və ya varım idi. It, o. When I went, mən gedəndə, when, nə vaxt ki, I, mən, went, getdim. To the library, kitabxanaya, to, a, ə istiqamət bildirərkən, the library, kitabxana. This morning, bu səhər, this, bu, morning, səhər.